Ötən həftə Prezident İlham Əliyev tərəfindən Azərbaycanda uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planı təsdiq edildi. Bu sənəddə ölkə üzrə uşaqların müdafiə mexanizmlərinin gücləndirilməsi və genişləndirilməsi kimi məsələlər əksini tapacaq. Həmçinin fəaliyyət planında həyata keçirilən istiqamətlər müəyyən olmuş prinsiplər əsasında formalaşacaq. Həmin qaydalar isə uşaqların maraqlarının qorunması, onlar üçün bərabər imkanların yaradılmasıdır. Bununla da uşaqlara qarşı zorakılığın qadağan olması ilə bağlı qanunlar təkmilləşdiriləcək. Bu yöndə aidiyyəti qurumlar sosial həyatın bütün sahələrində təkliflər hazırlayacaq. Milli Məclisin Ailə, Qadın və Uşaq Komitəsinin sədri müavini Jalə Əliyeva deyir ki, uşaq hüquqlarından danışılarkən xüsusilə onların məişət zorakılığına məruz qalması, cəmiyyətin hər hansı fərdi tərəfindən erkən əməyə cəlb edilməsi, hüquqların tapdalanması kimi məsələləri vurğulamaq lazımdır. Geniş mənada götürəndə müharibələrin uşaqlarımıza vurduğu ziyan və elə müharibələrin özünün uşaqlarımız üzərindəki zorakılıq elementləri haqqında da əlbəttə ki danışmalıyıq. Bu günlərdə böyük zəfərlə, qələbə ilə başa vurduğumuz 2-ci Qarabağ savaşında vətən müharibəmizdə qarşı tərəfin ölkəmizə dinc əhaliyə qarşı həyata keçirdiyi hücumlar nəticəsində dinc şəhərlərimizin bombalanması nəticəsində həyatını itirən, valideynlərini itirən az yaşlı körpələrimiz, uşaqlarımız da elə zorakılığın bir növlü, deyərdik ki, bir nömrəli qurbanlarıdırlar. Və əlbəttə ki, həm bu qəbildən olan uşaqların və ümumiyyətlə daha sonraki dövrlərdə də sülh şəraitində yaşayan, doğulacaq, bundan sonra böyüyəcək uşaqlarımızın hər tərəfli inkişafı və hər tərəfli bir vətəndaş kimi böyüməsi üçün hazırlanan bu strategiya verilən bu sərəncamın əlbəttə ki əhəmiyyət həddindən artıq böyükdür. Millət vəkili bildirdi ki, uşaqların hüquqlarının qorunması ilə bağlı artıq ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsindən lazımi tapşırıqlar verilib. Biz bütün uşaqlar üçün bərabər hüquqlar deyəndə bu sosial çətin vəziyyətdə yaşayan uşaqlar, onlar üçün bərabər imkanların yaradılması, onların vəziyyətinin yaxşılaşdırılması, müvafiq xidmətlərin göstərilməsi bu istiqamətdə 2021-ci il üçün uşaq qaynar xəttinin yaradılması nəzərdə tutulub. Bildiyiniz kimi ölkədə uşaq qaynar xətti mövcuddur və biz bu qaynar xətti qeyri-hökumət təşkilatları, UNICEF-in ölkəmizdəki nümayəndəliyi, Daxili İşlər Nazirliyi, Təhsil Nazirliyini birgə fəaliyyətində göstərir. Bu 116-111 Uşaq qaynar xətt xidmətidir, saytda fəaliyyət göstərir. Komitə sədrinin müavini bildirdi ki, zaman keçdikcə uşaq qaynar xəttinin fəaliyyətinin artırılmasına, onların yenidən işlənib hazırlanmasına, daha da çevik mexanizm yaradılmasına ehtiyac var. Növbəti il ərzində bu istiqamətdə işlər görüləcək.